Deməli, V. V əgər nisbi zərf kimi götürsə, V deyir ki, sözünün üstü gəlbilsə bərabərdir. Niyə sözünün üstü gəlbilsə? Çox adamın invit kimi yaddasaq. İnvit deyil bu. On üstü olabilir, ət üstü olabilir. Sözünü dəyişəcək. Sonra, eyni zamanda which, that, boşluq variantı verəcəm. Mütləda, xəbər, sözünü. Burada əsas məsələ nədən ibarətdir? Məsələn, məkan bildirən sözləri verəcəyirəm. Təşdirəm ki, the house, she lives. Looks nice. Qaldığı ev qəşəy görsənir. Heç vaxt buradan tərcümə başlamayın. Ev hansı ki o yaşayır deyəsiniz. Belə nəsə tərcüməmin. Həmişələ baxmalı lazım. İkinci tərəfə. She lives. O yaşayır. Harada. Harada nədir? Və. Və özü sözündən işləmir. Və ilə işlədə biləcəyiniz yeganə sözünün from-dur. Where are you from? Haralısan? O məntiqdən. Where do you come from? Where are you coming from? Haradan gəlirsən və s. Baxaq. O yaşayır harada. Və yaxud da house götürün atın feylinin sonrasına. She lives in the house. Harada yaşayır? Evin içində. Biləyəm ki, evin içində yaşadığından görə mən bunu yazıram in which. Eyni zamanda bu cümləni belə də vermək olar. İni götürürəm. Buradakı kimi. Atıram xəbərdən sonra. She lives in. Looks nice. Qaldığı ev qəşər görürsənir. O yaşayır. Qalır. Harada. Sözün olduğuna görə haradan yaza bilmirəm. Əvəzinə yazıram. Which, that, boşluq. Və yaxud da. The bench. You are sitting. Has just been painted. Oturduğunuz, oturacaq, yenicə rənglənib, boyanıb. Baxıram, yenə. Oturacaq, hansı ki oturmuşsunuz, yenicə boyanıb, formunda tərcümə eləməyin. Buradan tərcümə başlasaq, hamısının standartı biçdi. Bura baxalım. You are sitting, siz oturmuşsunuz. Harada? Oturmuşsan, harada oturmuşsan, düzdür mü? Yazıcam, the bench where? Ya da ki, oturacağın harasını oturduq? Üstündə. Evin içində yaşayırdı, ona görə in yazdım. Oturacağın harasını oturduq? Üzərinə, nə olacaq? The bench on which you are sitting has just been painted. Və ya, belə yazıbıram. You are sitting on has just been painted. Söz önünü görən kimi, siz oturmuşsunuz harada? Which that boşluq. Bəs elə bir nümunə verə bilərlərmi ki, məkan bildirən söz olsun, amma mən V-yi yaza bilməyəm. Bəli, yaza bilmərəm. Hansı məntiqə yaza bilmərəm? Əgər buradakı kimi yer zərfini yox, sual verdim, harada sonra cavab verdim, düzdür. Harada yox. Hansı mənasını versə, hansı mənasını demək, yəni birinci tərəfə hansı son verib, ikinci tərəfdə sual verilən nəyi sonra cavab versəm, məntiqdən sonra cavab versəm, artıq tamamda müqtəddən söhbək gedir, yer zərfindən söhbək gedilməz. Məsələn, the bench you saw in the yard was made by my friend. Həyətdə gördüyün oturacaq dostum tərəfindən hazırlandı. Baxıram, you saw in the yard. Sən həyətdə gördün. Həyətdə gördün haranı demək olmur da artıq. Nə deyirəm? Nəyi? Və yaxud da görsəz ki, beyniniz qarşı həyətdə gördün haranı. Beyin getdi də. Bunu götürün ayrıca. Məntiqlə baxın. Si, görmək. Hansı o acaba verir? Nəyi təsir edir? Bilirəm ki, artıq söhbət həmin verir. Tamamlıqdan. Tamamlıqdan söhbət getdiyinə görə mən artıq burada V yaza bilmirəm. Əvəz nə yazıram? Which, that, boşluq. Mən burada cansız ismi kələrdim. Bu artıq qatdiyi nisbə vəzniyə. Nisbə vəzdən də söhbət getdiyinə görə cansızlarda nisbə vəzni nətən edirdi? Yəni cansızlar nətən edirdi? Which that? Bir də birbaşa mübtələ gəldiyinə görə boşluq. Və ya bench-i götürün atın bura. You saw the bench in the yard. Həyətdə nə gördün?
Oturacağı. Oturacağı cümle neyi sayılırdı aslında? Tanrı. İkinci tarafın tanrı. Mən tanrı'ı təyin etdiyimə görə boşluk yaza bilirəm. Və yaxud da the bench was in the yard. Həm də mən V-nin sualı vardı, onun üstündə in the yard. Ona görə yazmırıq. The bench was in the yard. Was made. Was painted by me. Həyətdəki oturacaq mənim tərəfimdən boyandı. Was in the yard, həyətdə idi. Vitsə, ya kim deməliyim, ya nə deməliyim, ya həyətdə nə sual verir, ya da kim ola bilər. Kim mi, yoxsa nə mi, ona buna baxıb dəqiqləşdirəm. Oturacaqdan söhbət gəlsə kim deyə bilərəm də? Həyətdəydin, həyətdəydin, oturacaq. Və yaxud da bu tip suallara bilsin ki, baxın, elə ki, boşluğu götürün aradan, ikinci təbələ qədər cümləni ayırın. The bench was in the yard. Həyətdə nə vardı? Oturacaq vardı, düzdür. Bench cümləni nəyə sayıldı? Mübtədası. Danslarda mübtəda nə təyin edirdi? Vitsət boşluq. Vitsət boşluq ola bilməz. Birbaşa xəbər gəlir, sən boşluq olmur. Dərək yanında boşluq yaz, xəbər yanında boşluq yazma. Yaxşı, bax, bu nisbi zərf tərəfidir də bunun. Nisbi zərfi qoydum kənara. Bəs dinmi zərfi, yəni başqa yəncə verə bilər. Burada məkan bildirən söz var. Məkan bildirən sözü təyin edirəm. Bir də bunun bağlayıcı variantı var. Bağlayıcıda V necə işlənəcək? Bağlayıcıda V işlənəndə onu artıq heç nə əzləmək olmur. Bir də nəyə baxmaq lazımdır? Söhbət bağlayıcıdan gedəndə həmişə bu dağ cümləyə sadəcə və sadəcə sual verin. Baxın, belə bir cümlə yazıram. I couldn't find the map you put it. İkinci səhvə sual verin. Normalda bura deyirəm ki, mən xəritəni tapa bilmədim. İkinci səhvə baxıram. You put it. Sən onu qoydun. Ara. Mən xəritəni qoyduğun yerdə tapa bilmədim. Xəritəni harasa qoyub axı. Burada məkan adına heç bir şey yoxdur. Və mən heç bir şey də təyin edirəm. Sadəcə, bu dağ cümlədə mübtədam var, tanımlığım var, çatışmayan bir dənə nədir? Yer zərfi. Mən xəritəni harada tapa bilmədim? Hara qoymuşsanız, orada. Yeri nəzərdə tutdu və ya. Burada artıq invits falan yaza bilməzsiniz. Niyə yaza bilməzsiniz? Çünki özdən bağlayıcıdır. Söz yoxdur. Həm də bağlayıcıdır. Mən sizə təyin edirəm. Mən sadəcə cümləni tanımladım. Və yaxud deyirəm ki, the course is not seen. I live. Yenə ikinci səhvə sual verəm. Mən yaşayıram. Harada? Kurs yaşadığım yerdən görsənmir. Yazdım bir dənə falan deyə. Deyəsə yaxşı, bunu başqa cür necə yaza bilərdik? Gətirəm bura bir dənə məkan bildirən söz artıram. Qaydıram indi yəni nisbi zərfə. Məsələn deyəm ki, the course is not seen from the place I live. Mən yaşayıram. Harada place yazmışam da düzdür. Place-i silim. Əvəzin yazın building, əvəzin yazın cottage, əvəzin yazın flat. Mən yaşayıram. Harada yaşayıram? Mənzildə. Düzdür. Harada? Ya buraya yazıram və ya? Ya da mənzilin arasında yaşayıram? İçində. Bu iki cümlənin fərqi nə oldu? Birincisi bağlayıcıdır. Burada yer bildirən söz yox idi. Yer bildirən sözün əvəzində V yazdım, cümləni tamamladım. Na tamam idi. Burada isə, onsuz da yaşadığım yer bəllidir də. Mən sadəcə həmin yeri təyin edirəm. Mən yaşadığım mənzildən universitet və hətta kurs görsənmir. Başqa bu necə yaza bilərdim? Mən birinci cümlə tamamladım cümləsi, ikincisi təyin edirəm cümləsi. Bəli. Yazdım. Mixer boşluq, halı bin. Bu da oldu və ilə ingilisin fərqi, yəni məkanı da açıqca fərqi.